Aprelin 11-də Moskvada hərbi bloger Tofiq Şahmuradovun 2016-cı ildə baş vermiş aprel döyüşlərinə həsr olunan Döyüş gündəliyi Talış adlı sənədli filminin təqdimatı keçirildi. Qarabağ savaşında şəhid olmuş əsgərlərimizin xatirəsinin bir dəqiqəlik sükutla yad edilməsi ilə başlanan təqdimat mərasimini jurnalist Anar Həsənov açdı. O, Qarabağ müharibəsi tarixində şanlı dönüş nöqtəsi olan aprel savaşının həm də içimizdə yenidən doğan bir ümid olduğunu bildirərək, hərbi vətənpərvərlik ruhumuzun oyanmasına təkan verən 4 günlük müharibədəki qələbəmizin orada yaralanan və şəhid olan milli ordumuzun əsgərlərinin qanı canı bahasına əldə edildiyini qeyd etdi. Bu qələbənin vətəndaşlara və tarixə keçməsi üçün belə filmlərin çəkilməsinin əhəmiyyətindən danışdı və tədbir iştirakçılarını əvvəlcə Döyüş gündəliyi Talış filminə baxmağa dəvət etdi. 25 illik Qarabağ savaşının dönüş nöqtəsi olan aprel döyüşlərində geri alınan ərazilərimizin həvəskar foto obyektivindən görüntülənən kadrlarını salona yığışan Moskva-Azərbaycan icmasının nümayəndələri göz yaşı və sevinc qarışı qürur hissi ilə izlədilər. Tofiq Şahmuradov əvvəlcə bu sənədli materialın professional jurnalist və operator imzasından çıxmadığını qeyd edərək, onun bir həvəskar çəkilişi olduğunun nəzərə alınmasını istədi. Əslən Ağdam rayonundan olduğunu deyən bloger orada həyatını itirmiş yaxınlarının qəbirlərini ziyarət edə bilmədiyini deyərək, vətən həsrəti və yanğının onu bu yola çıxmağa vadar etdiyini bildirdi. Sonra o filmin çəkilməsi prosesində yaranan problemlərdən, orada döyüşən əsgərlərimizin şücaətindən söhbət açdı. Təqdim olunan kadrlarda yaşananlar sadəcə söyləyə biləcəklərimizin bir anı, bir parçasıdır deyə qeyd etdi. Tofiq Şahmuradov filmin çəkilməsində ona bu şəraiti yaradan Azərbaycan Müdafiə Naziri Zakir Həsənovun əməyini də dəyərləndirərək ona təşəkkür etdi. Daha sonra tədbirə toplaşanların sualları cavablandırıldı.